5, 4, 3, 2, 1, 2, 3! Машин-шоу «Маскарад Бастыр». Araşdırma ara. Ayıb olsun sənə. Mənə deyirsən? Xalqın qarşısında maska taxaraq nələrsə eləyə bilmərəm. Elə bir yerdə mən pərt olmuşam ki, mən onun hayfını çıxmaq istəyirəm. Maskarad bundan sonra başlayır. Bu hamısı maskaraddır, göz yaşları da maskaraddır. Bir dəqiqə sakit yanında, bəsdir. Həyasız yanında mən hesaba tuta bilmərəm. Heç ciddi insan deyilsiniz, bunu bilin. Mən səhv salma ki, biz o tayfadan deyilik. Aləmi qatanda fikirləşmir, düz yol qazan qaynayıb başınıza gələcək. Mənə bu nağılın sonunu söylə. Məni satan oğlan qalmayacaq burada. Mən sən deyirəm ki, düzgün danış. Səbirli olsanız, mən də danışardım. Mən də əlimi çəkirəm. Vəssalam. İndiyə nə qədər olan maşınlardan tam fərqlənir, tam. Mən indi əlimi çəksəm, sən rahat olacaqsan. Bəli, rahat olacaq. Tanımırsan məni. Qurup ucu dağıldı, məhv oldu. Niyə susursunuz? Bugün özümdən çıxmayacağım. Əjdahanın başını kəsmişəm sələ. Frank, Jean, onun da biz. Kişilər bir dəfə ölür, namərdlər hər gün. Mübarizə haqqını əlindən almayın. Bu oyundur, burada incimək lazım deyil. Bu gün yəni qruplaşma yoxdur burada. Bu daha da təhlükəlidir. Ayan kiminsə qurbanını oldu bugün. Amma buna mən oyun demirəm. Oyun odur ki, gəl oyuna ud, uduz gen. Sən hədəf deyilsən. Amma burada bilinsin ki, o insan yalancı. Türkü kimi oynayırlar, he? Bu zürüsünə bu zürü oynayıram. Bu oyundur. Yes, de get. Mən mat qalmışam, istəyirəm. Murad müəllim, sən hədəf. İndi siz savaşa, mən tamaşa. Oyun daha da maraqlı olacaq. Bu oyunda mən yoxam. İnsan 100 dənə dondan ola girməməlidir. Sizin kimi gözəl xanıma dəymək olmaz. Burada qardaş qardaşa inanmaz. O benim oyunumun bir parçası. Tam o bir-bir getməlidir. Mən siz dağılmamış heç ilə getməyəcəm. Gəl yola salaq buradan gezsin. Belə söhbət lazım deyil. Mənə ayıb olar o. Hamı ona yaxınlıq bildirir. Amma o təkdir burada. O demək deyil ki, oyun bitdi. O deməkdir ki, oyun başladı. Kim bu oyunu qurub, o da gedəcək. Kimisə qurbanına çevrildi. Beş qadın görürsünüz, yarışa bilmirsiniz. Siz niyə məni pis vəziyyətə salırsınız? Yazıq mən çapa-çapa gəlmirəm. Heç kəs açıq oynamaq istəmir. Bu bir oyun. Vurduğun tələdi, indi cavab ver. Bugün mən susuram. Bir balaca vəziyyət gərgindir. Sakit olun, mən buradayım. Kimlər gəldi, kimlər keçdi bu şov? Mən güclü qadınam. Ağlamaq lazımdır. Hamı səni çıxartmaq istəyəndə mən sənə toxunmadım. Görünür, yaxşı olmuşam sizə, ona görə haqqıma girməmişsiniz. Pambıqla başını kəsirlər bunlar. Çox qəddar bunlar, çox qəddar. İstimə baxın, baxın! Maşın 18, Maskarad'ın finalçıları, Sunay Kasımoğlu, Ramal İsrafilov ve Lale Mustafayeva.